Yan yana dayanaraq sahilə lövbər salan bu gəmlər yenə hansısa müxtəlif təyinatlı yükü daşımaq üçün gözləmirlər. Hər birinin minimum yarım əsrə yaxın yaşı olan nəhəng tankerlər bu dəfə doğranaraq tarixə qovuşacaq günü gözləyirlər. Bu mənzərə Xəzər dənizinin Bakı buxtasındakı sahilində göz oxşuyur. Xəzər dəniz gəmiçiliyinin tarixində müstəsna xidmətləri olan bu tankerlərin bir müddət sonra özləri tarix olacaq. Tankerlərlə yaxından tanış olmaq üçün Bibi Heybət gəmi təmiri zavoduna üst tutduq. İstismar müddətini başa vurmasına baxmayaraq, tankerlər nəhəngliyi və öz əzəmətləri ilə adamda həm vahimə, həm də maraq doğuran suallar yaradır. Nizami, General Mehmandarov, Aşıq Ələsgər, Muğan, Şervan. Bəli, məndən arxada gördüyünüz bu gəmlərin hər biri vaxtı ilə Xəzər dənizində müxtəlif təyinatlı yük daşımalarında istifadə olunub. Eyni zamanda xüsusilə vurğulamaq istəyirəm ki, bu gəmlərin hər biri həmçinin Xəzər dənizi ilə bərabər beynəlxalq sularda da üzüblər və bir zamanların tarixinə çevrilən bu gəmlər indi tarixə qovuşacağı anı gözləyirlər. Xüsusilə bir məqama da vurğulamaq istərdim ki, gördüyünüz bu gəmlərin artıq bəzilərinin adları yeni gəmlərə verilib. Tankerlərdən biri dahi Azərbaycan şairi Nizaminin adını daşıyır. İçəridə məni çürümüş dəmirlər, pas bağlamış nərdivanlar və boş qalmış otaqlar qarşılayır. Təxminən yarım əsrə yaxın yaşı olan Nizami gəmisindəyəm və gəminin artıq kadrlardan da gördüyünüz kimi istismar müddəti həqiqətən başa çatıb üzərində, yəni göyərtənin üzərində hərəkət etmək olduqca çətindir və hazırda mən Bosmanın olduğu yerdəyəm. Burada gördüyünüz kimi müxtəlif qurğular var. Təbii ki, bu qurğular bu lövbər də dənizin, yəni gəminin sahilə yan alınan zaman bundan istifadə olunur. Digər körpüyə atılan isə bax bu cür kəndir var. Təbii ki, bunlar bir zamanlar istifadə olunub. Xüsusi bir məqamı qeyd eləmək istəyirəm ki, gəminin şəxsi heyəti yoxdur. Çünki əgər bir gəmi doğranma prosesinə gedirsə, yəni silinirsə, o zaman həmin gəminin də şəxsi heyəti olmur. Lakin məndən arxada, tərsanədə digər bir gəmi görürsünüz. O gəmi istismar müddətini başa vurmayıb, lakin həmin gəmidə təmir işləri həyata keçirilir. Təbii ki, bu təmir işləri həyata keçib bitdikdən sonra gəmi yenidən Xəzər dənizinə buraxılacaq, yəni Xəzər dənizində o müxtəlif təyinatlı yüklərin daşınma prosesini həyata keçirəcək. Bir zamanların tarixinə çevrilmiş bu tankerin indi biz içinə daxil olacaq. Görək, tankerdə biz nələrlə, yəni tankerin içərisində nələrlə qarşılaşacaq. Hazırda mən Aşıq Ələsgər gəmisinin məhz kapitan körpüsü məntəqəsindəyəm. Belə ki, məhz tanker, bax, bu sükan vasitəsilə kapitanın xüsusi tapşırığı əsasında idarə olunub. Gəminin digər sürət qutuları isə bax gördüyünüz bu iki qurğu vasitəsilə həyata keçirilib. Lakin bu qurğuların heç biri hazırda işlək vəziyyətdə deyil. Və kapitan körpüsü otağında xüsusi diqqətimi çəkən məqamlardan biri də gördüyünüz bu rabitə qurğularının olmasıdır. Belə ki, matroslar bu rabitə qurğuları vasitəsilə gəminin şəxsi heyətinə öz bildirişlərini yaxud da ki, göstərişlərini verə biliblər. Bunların da heç biri işlək vəziyyətdə deyil və digər bir məqamda vurğulamaq istəyirəm ki, kapitan körpüsü məntəqəsində istifadə yararlı avadanlıqlar götürülərək digər gəmlərin istifadəsi üçün aidiyyatı üzrə təhvil verilib. İstismar müddətini başa vurmuş gəmlərin birinin göyərtəsindəyik. Bəli, elə kadrlardan da göründüyü kimi gəmlərin hər birinin istismar müddəti başa çatıb. Bəs bu gəmlərin aqibəti necə olacaq? Təbii ki, bununla bağlı bizə daha təfərrüatı Xəzər Dəniz Gəmiçiliyi Mətbuat Katibi Mehman Mehdiyev verəcək. Mehman müəllim, hər vaxtınız xeyir olsun. Ümumilikdə Xəzər Dəniz Gəmiçiliyi tərəfindən bax bu istismar müddəti başa çatmış gəmlərlə bağlı hansı addımların atılması nəzərdə tutulur?
Qeyd etmək istərdim ki, müəyyən olunmuş qaydalara əsasən istismar müddətini başa vurmuş, eyni zamanda texniki imkanları yararsız hesab edilən gəmilər silinir və bundan sonra da Xəzər Dəniz Gəmiçiliyinin ixtisaslaşmış şirkətlərlə imzaladığı qarşılıqlı müqavilələrə əsasən bu gəmilər doğranılmaya, daha sonra isə təhvil verilmə prosesinə göndərilir. Qeyd etmək istərdim ki, donanmamızın yenilənmə proqramına uyğun olaraq hazırda gördüyünüz ərazidə silinmiş gəmilər dayanıblar və qeyd etmək istərdim ki, 2013-cü ildən bəri bu il müddət ərzində 60 gəmi silinmiş hesab edilib və onlardan 35-i doğranılaraq təhvil verilib. Hazırda isə 4 gəmi doğranılma mərhələsindədir. Memo müəllim, hazırda diqqətimi xüsusi bir məqam çəkdi. Təbii ki, bu gəmilər artıq istismar müddətin başa vurdu və doğranılma prosesinə gedəcək. Ümumiyyətcə, tərəfinizdən hansısa bir ideya varmı? Məsəl üçün, bu gəmilərin hər hansısa birindən suyun altında bir muzeyi təşkil olunsun, yaxud elə dəniz kənarı Milli Parkda. Yəni, bu tip bir ideyalarınız varmı ki, bunlar doğranmaya getmədən öncə artıq onlardan bir muzey kimi faydası dəysin? Yəni, elə bir şey eləmək mümkündürmü? Ümumiyyətlə, Azərbaycan dəniz ölkəsidir və əlbəttə ki, dənizçiliklə bağlı hər bir maraqlı məqam bizim vətəndaşlarımızın marağına səbəb ola bilər. Düzgün vurğuladınız ki, Azərbaycanda dənizçilik ənənələrini yaşatmaq üçün hansısa bir maraqlı layihələr keçirmək lazımdır. Ümumiyyətlə, bizim də fikrimizdə belə bir layihələr var. Yaxın gələcəkdə yəqin ki, həm şəhər sakinlərimiz, eyni zamanda xarici turistlərimizi bununla bağlı sevindirmiş olacaq. Amma indidən bu barədə tələsik məlumat vermək istəmirik, çünki istərdik ki, bu xoş sürpriz olsun. Belə deyim, bu layihə ümumilikdə bu gəmilər üçün nəzərdə tutulur, yoxsa Xəzər Dəniz Gəmiçiliyi tərəfindən digər hansısa bir gəmi üçün nəzərdə tutulur ki, həmin gəmidən məhz muzey tipli nəsə bir şey hazırlansın? Ümumiyyətlə, qeyd etdiyiniz məsələ Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin donanmasında vaxtikən üzmüş gəmilərdən birinin adı ilə bağlı olacaq. Öyrənirik ki, doğranan gəmilərin əvəzinə Xəzər Dəniz Gəmiçiliyi donanmasına yeni gəmilər alınır. Son illər Xəzər Dəniz Gəmiçiliyinin donanmasına neçə yeni gəmi əlavə olunub? Ümumiyyətlə, Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti Xəzər Dənizində aparıcı gəmiçilik şirkətlərindəndir. 2013-cü ildə Qapalı Səhmdar Cəmiyyəti yarandan bəri qarşıya qoyulan strateji hədəflərdən də biri donanmanın yenilənməsidir və bu müddət ərzində artıq 20-yə yaxın yeni gəmi donanmamızın tərkibinə daxil edilib. Bu yeni gəmilər müasir texnoloji avadanlıqlarla tam təchiz edilmiş və müasir standartlara cavab verən gəmilərdir. Elə bu yaxınlarda daha 2 yeni yedək təchizat gəmisi Mərdəkan və Şüvalan gəmiləri istismara verildi. Bibi Heybət gəmi təmiri zavodunda bax bu cür möhtəşəm və nəhəng tankerlərlə bərabər eyni zamanda kiçik və xırda olan balıqçı gəmiləri də var ki, onların da istismar müddəti başa çatıb və yəqin ki, müəyyən müddətdən sonra həmin xırda və kiçik olan bu balıqçı gəmiləri də silinərək doğrama prosesinə yönləndiriləcək. Qeyd edək ki, doğranma prosesinə gedəcək balıqçı gəmiləri Xəzər Dənizi Gəmiçiliyinə aid deyil.